Xerson istiqamətində işğalçı Rus ordusunun atıb qaçdığı mövqeylərdə xeyli silah-sursat aşkarlanıb. Telegram kanallarında yayılan görüntülərdə Ukraynalı döyüşçülər işğalçıları özlərinin qoyub qaçdığı silahlarla məhv edəcəklərini deyir. Düşmən ordusunun atıb qaçdığı sursat arasında tank əleyhinə granatomyot mərmiləri və müxtəlif atıcı silahlar üçün güllələr də var. Російська армія біжить, аж гай гуде, і стає головним спонсором ЗСУ, залишаючи нам багато цікавих іграшок, які ми їм і повернемо в дупу. Не здоганяти будемо їх їхніми же кулями, снарядами. Хай їм гриться.